Kanalımıza müraciət edən əslənlilikdən olan 2-ci Qarabağ müharibəsi iştirakçısı Nazim Kazımzadə yataq xəstəsidir. Deyir ki, döyüşlərdə iştirakından öncə müxtəlif peşələrdə çalışaraq dolanışığını təmin edib. Lakin indi əmək qabiliyyətini itirdiyi üçün çalışa bilmir. Nizami Kazımzadənin sözlərinə görə ona aylıq müavinət də verilmir və müraciət etdiyi heç bir qurum onunla maraqlanmır. Təfərrüatlar video reportajda. Bir de müharibədə mən beyin travması almışam. Al gəlim sıradan çıxır, böyrələrim ağrıyır. Böyrələrim ağrıyır. Özüm gecə vaxtları əsərlərim yerimdə olmur. Çıxıram çölə, öz-özünə gedirəm. Ürəyim gedir öz-özünə. İşləyə bilmirəm. Əvvəl fələkçilik edirdim. Ailəmi saxlayırdım. Atam rəhmətə gedib, bir xəstə anamdır. Saxlayırdım. Demək olar ki, 7 aydır. Cənab prezidentə də yazmışam, Mervan xanıma da yazmışam, heç bir təsirlər olsun ki, bir cavab gəlmir. Biz də bu ağrıların içində dözə bilmir. Biz də istəyirik ki, sağalaq, gedək özümüzə biz kürə pulu qazanaq. Mən də istəyirəm, vallahi bilər, heç kimdə mən heç nə istəmirəm. Sadəcə bir həkim istəyirəm, bir də yüngülvari iş istəyirəm, bu elə mənə yetər. Bir də qardaşım evində qalıram. Əvvəl kirədə qalırdım, indi qardaşım evlidir deyəndə təzəlik evlənim. Hələlik verib ki, xəstə idim, dedi, get yaşa orada. İndi qalmışam, 5 dayımda da iş olmadığına görə gəlmişəm Bakıya, fəaliyyətli əvvəl edirdim, indi də sağlamlığı itirmişəm. 5 dayımda vayonkomatından göndəriş aldım, getdim papaniyə. Birinci al gəlimi analiz elədim, sonra gəldim, yaxınlaşdım. İçəridə bir xanım var idi. Xanım da mənə ağrısı bir cavab verdi orada. Sonra yaxınlaşdım, bir dənə canan Mahir var. Dedim, canan Mahir. Mən də ağrıların içində dözə bilmirəm, mənim psixologiya ehtiyacım var. Dedi, vətəndaş, sənin səhv edib, vayonkomat bura yollayıb. Mən də orada əsəblərim yerimdə olmadığını heç nə demədim, çıxdım. Mənim də daim var idi, Kazımov Əlməmməd, onunla getmişdim. Sonra o analiz cavabları da mənə verməmişdir, hamısı saxlanmışdılar orada. Mən də gördüm, mən özümə şeylə utandım, onların yerinə çıxdım, gəldim yerə. Gördüm, onlar insanlar qanlılar. Pensiya alırsınız? Xeyr, heç nə almadım. Füzuli, Cəbrail, Hadrı, Füzuli. Kocaman bir dənə də Şuşa. 2 dənə mənə rayonu birlikdə yazılır rayon, Cəbrail, Füzuli. Sadəcə o çox rayonlarda olmuşam, amma 2 dənə rayon yazılır. Cəbrail, Füzuli. Vayonkomata da müraciət edirəm, o da deyir ki, bizim əlimizdə heç nə yoxdur. Bizə deyir ki, ancaq nazirlikdən cavab gəlməlidir, biz də sizin medalları və ya klinikasını verməliyik. Su icra başına getdim. Əvvəl qızdırmam qalxırdı, Kazımov Əli Saqla gedmişəm. Habil Məlik orada var idi, reseptlə əlimdə. O da mənə ağrısı cavab verdi. Əmimdə telefonda da var çıbıqlar. Mənə dedi ki, burada bizə elə səlahiyyətlər verməyib ki, bizə kömək. Mən də dedim, bizə belə köməli edin. O da dedi ki, yox, mən dedim, heç nə istəmirəm. Sadəcə bir dənə bu şey resibi alın ki, mən gedim rayona da. O yüzden heç nə eləmədi. Mənə də dedi ki, getmirsən, getmirsən, döyüşmürsən də, biz siz göndərmişsiniz, getməyədin döyüşə. Belə bir şeylərdir, mən də özümdən çıxdım, dedim, bu cür belənkinə məmurlar bizə söz deyir, oradan da pis oldum, bir həftə özümə gəlmədi. Dedim, bu cür məmurlar bizə söz deyir, yeriyə bilmirəm. Burunum da əzilib, dişlərim də tökülüb, çörək yiyə bilmirəm, hamısı sınmış. Bölümdə də nəfəs ala bilmirəm deyə əzilib. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.